Konsertlərə getdiyimiz, alış-veriş edib dostlarımızla kafedə saatlarla oturub söhbətləşdiyimiz, bol-bol əyləndiyimiz 2019-cu ilin ardınca 2020-də də eynisini arzulayırdıq. Arzulayırdıq, amma COVID-19-un bizə gətirəcəyi sürprizlərdən xəbərsiz. Cu ilin dekabrın 1-də Çinin Wuhan şəhərində meydana çıxan bu virus bir anda bütün dünyanın ənənəsini dəyişdi. Əvvəlcə Çində yayıldı, sonra qitədə, sonra bütün dünyada. Bir də ayıldıq ki, Ümumdünya Səhiyyə Təşkilatı bu virusu pandemiya elan etdi. Elə ondan sonra əlvida məktəblər, əlvida yığıncaqlar, əlvida restoranlar. Xoş gəldin maska, xoş gəldin spirt tərkibli gigiyenik vasitələr, xoş gəldin online məfhumu. Artıq fevral ayında Almaniyadan, Fransa, Britaniya, İtaliya, Hindistan, Yaponiyadan, hətta Afrikadan belə koronavirus infeksiyasının sorağı gəlirdi. Fevralın sonunda İrana da gəlib çıxan virus Azərbaycan üçün də həyəcan siqnalı oldu. İranda koronavirusa yoluxan və bu səbəbdən həyatını itirən siyasətçilərin sayı getdikcə artdı. Ölkənin birinci vitse-prezidentindən Sənaye, Mədəniyyət və Ticarət Nazirinə, Səhiyyə Nazirinin müavinindən vitse-prezidentə 23 deputata kimi hər kəsin yoluxduğu virus regionda İranı lider etdi. Pandemiyanın yayılması ən çox səhiyyə sahəsinin yüklənməsinə səbəb oldu. Dünya Səhiyyə Təşkilatının məlumatına görə infeksiya yoluxanların 16%-i tibb işçiləri idi. Hətta bəzi ölkələrdə bu rəqəm 35%-ə qədər yüksəlmişdi. Mart ayında virusun pandemiya elan olunması ilə birlikdə sərhədlər bağlandı, aviareyslər dayandırıldı. Əvvəlcə ara məsafəsi ilə fəaliyyətinə icazə verilən restoran və kafelər daha sonra müştərilərinə uzun bir müddət bağlayıq, dedi. Koronavirus dünya liderlərindən, siyasətçilərdən və məşhurlardan da yan keçmədi. 2020-ci ildə Birləşmiş Ştatlar prezidenti Donald Trump, İngiltərə başnaziri Boris Johnson, İtaliyanın eks-lideri Silvio Berlusconi, Braziliya prezidenti Jair Bolsonaro, Kanada başnaziri Justin Trudeau virusa yoluxan siyasətçilər arasındaydı. Oscar mükafatının sahibi Tom Hanks, İspanyalı aktyor Antonio Banderas, İdris Elba, Usain Bolt və digərləri də pandemiyadan bir müddət əziyyət çəkənlərdən idi. COVID-19-un başlattığı problemlər sağlamlıqla yanaşı dünyanın axışına da təsirsiz ötüşmədi. Ölkələrdə iqtisadi çətinlik yarandı, turizm sahəsi demək olar ki, iflic oldu. Alış-veriş, restoran və əyləncə mərkəzlərinin sahibləri tənəzzülün bir addımlığında dayandılar. Sərgilər keçirilmədi, teatr və konsertlər də baş tutmadı. Beləcə çökən sahələrdən biri də mədəniyyət oldu. İdman yarışları təxirə salındı, maçlar ləğv olundu və ya sadəcə azərkeşsiz keçirildi. Koronavirusun çarəsini tapmaq isə elə də asan deyildi. Birləşmiş Ştatlar, Rusiya, Avropa ölkələri, Çin və qonşu Türkiyə başda olmaqla 30-dan çox dövlət preparat və ya peyvənd axtarışlarına çıxdı. 95%-ə dək effektli olduğu deyilən peyvəndlərdən isə hələ də tam nəticə alan yoxdur. Əvəzində isə yoluxma halları var. 80 milyonu ötən yoluxma, 2 milyona yaxınlaşan ölüm faktı. Beləcə karantin tədbirləri ilə bağlanan küçələr, yollar, obyektlər bizə filmlərdə gördüyümüz mənzərəni təkrar yaşatdı. Ancaq bu dəfə baş qəhrəman özümüz idi. COVID-19-a yoluxan dünya 2021-ci ildə sağala biləcəkmi? Ümid edirik. Sağlam bir il olsun. Nərmin Aydınqızı, Baku TV.